Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan 30 noyabr saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Biləsuvar, Səlyan, Neftçala, İmişli, Qobustan, Abşeron, Ağdam, Ağcabədi, Saatlı, Sabirabad, Şirvan, Axsu, Göyçay, İsmayıllı, Qəbələ, Şamaxı, Abşeron, Beyləqan rayonları ərazilərində isə arabir yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz buludlu hava şəraitinin davam edəcəyi, lakin Abşeron Xızı, Quba Qusar, Mil Muğan, Şirvan Salyan, Dağlıq Şirvan iqtisadi rayonlarının bəzi ərazilərində arabir yağıntılı hava şəraiti proqnozlaşdırılır.